Salam, xoş gördük hər birinizi, hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər. Demək ki, 25 may tarixində Təhsil İnstitutunun keçdiyi növbəti suallar sizə təqdim edirəm. Bu suallar ibtidai sinif müəllimləri üçün kurikulum suallardır və 10 sualdır. Bunlarla bu sualları müzakirə edərək geniş şəkildə çalışacağım, sizə tam şəkildə çatdırım. Devam edelim, başlayalım daha doğrusu. Gruplarla iş zamanı müəllim müşahidə edir ki, şagirdlerden biri tapşırıqları işlemekte maraqlıdır, ama sinif yoldaşları ile məkdaşlıq eləmək istəmir. Yəni, şagirdlerin içərisində ilə, yəni, uşaq ola bilər ki, o tapşırıq işlemek istəyir, ama təklikdə işlemek istəyir. Yəni, əməkdaşlıq istəməz. Müəllim hansı addımı problemi effektiv həll edər? Şagirdi danlayıb onu əməkdaşlığa məcbur etməlidir. Çünki hamıda əməkdaşlıq bacarığı formalaşdırmaq lazımdır. Bu düzgün olmaz. Çünki uşağı danlamaq, uşağın belə deyək də, vəziyyəti nəzərə almaq lazımdır əslində. Yəni ona uyğun bir addım atmaq lazımdır ki, belə deyək, nə şiş yansın, nə kebab. Qrup tapşırıqlarını elan edərkən, zamanın qiymətləndiriləcək meyar olduğunu şagirdlərə bildirməlidir. Yox, burada məqsəd ondan ibarət deyil ki, zaman orada bilir, bu şagird öyrənə bilmir, şagird burada bacara bilmir, onu qrupdan işləməyə bacarmır və yaxud da işləmək istəmir, biz onu nəzərə almalıyıq. Sonra tapşırıqları fərqli öyrənmə tərzlərinə uyğun verməlidir. Öyrənmə tərzləri vizual, audial, kinestetik və oxuyub yazaraq öyrənmədir. Biz burada nə edə bilərik ki, bu öyrənmə tərzindən? Bunu vurğulamır ki, şagird məsəl üçün kinestetik öyrənə bilmir, biz onu audial eləyək. Yoxdur belə bir şey. Bu istək şagirdin şəxsiyyət tipi ilə əlaqəlidirsə, ona qısa müddətli fərdi şəkildə çalışmaq imkanı yaradılmalıdır. Ola bilər, ola bilər. Niyə? Çünki iki tip şəxsiyyət tipləri var. Biz bunu bilirik ki, Carl Jung haqqında yanaşmada ekstrovert və introvert şəxsiyyətlər var. Şagird introvert isə təklikdə işləməyə, ekstrovert isə bir yerdə işləməyə meyillidir. Demək ki, buradakı təsvir olunan şagird introvertdir. Bu onun şəxsiyyət tipi ilə əlaqəlidirsə, müəllim müəyyən qədər ona fərdi şəkildə işləmək şərait yaratmalıdır. Burada doğru cavabımız D variantıdır. Yəni də nəzərdən keçirdək, baxaq. Əməkdaşlıq etmək istəyən şagirdi qrup işinə cəlb etmək məqsədə uyğun olmadığı üçün müəllim bu məsələyə diqqət yetirməlidir. Yox, bu düzgün deyil. Qrup işinə cəlb eləmək olarsa, onu məmnun eləmək lazımdır da əvvəlcə. Bu da D variantının əks olunub. İkinci suala nəzər yetirək. İki şagird dərsdə müzakirə zamanı tez-tez mübahisə edir və bu prosesin gedişinə mani olur. Sinifdə bu vəziyyət nədən məlumat verir? Əvvəla, sinifdə bu hal baş verirsə, bu sinifdə idarə etmənin zəifliyini göstərir. Sinifdə dərs zamanı baş verir bu özdə. Və bu zaman sinifdə idarə etmə zəifdir. Bu müəllimin səriştəliyi aşağıdır. Müəllim sinifə nə qoymayıbdır? Qaydalardan, prosedurlardan bir şeylər qoymayıbdır. Yəni burada sinifdə ünsiyyət nizamlayan qayda və prosedurların olmaması məhz bundan xəbər verir dərsdə. Müəllim liderlik bacarığının olmamasından, burada müəllimin liderlik bacarığından danışmır. Burada sadəcə olaraq sinifdə prosedur və qaydanın olmamasından danışır. Şagird nailiyyətin aşağı olması belə bir şey vurğulanmır. Sinifdə differensial yanaşmanı təmin edilməməsi heç bir aidiyyatı yoxdur. Təlim nəticələrinin və qiymətləmə meyarlarının düzgün müəyyənləşdirilməməsindən aidiyyatı yoxdur. Burada şagird arasında yaranan mübahisədən söhbət gedir. 3. Hansı kiçik summativ qiymətləndirməyə aiddir? Əvvəla kiçik summativ və böyük summativ qiymətləndirmə haqqında bunu deyə bilərik ki, kiçik summativ qiymətləndirmələr bölmə və ya bölmə sonu və ya bölmə daxilində keçirilir. Bölmə üzrə şagirdlərin keçdiyi mövzuların şagirdlər tərəfindən nə dərəcədə mənimsənildiyini müəyyənləşdirməyə imkan verir. Şagirdi kəmiyyətlə qiymətləndirmək üçün keçirilir. Və burada C variantına baxaq. Hər bölmənin sonunda aparılır. Bölməyə aid mövzuları əhatə eləyir. Sadə sualdır. A variantı formativ qiymətləndirmədir. Bu qiymətləndirmə əsasında şagirdin illik qiyməti yox, yarım illik qiymətlər müəyyənləşdirilir. İlliklər
2,5 milin ədəd ortası əsasında müəyyənləşdirilir. Dərs ilinin əvvəlində keçirilir, planlaşmada dəyişiklik etməyə imkan verir. Yox, əvvəldə aparılan diaqnostikdir, gündəlik təlimatçılarını ölçməyə xidmət edir. Gündəlik də biz bilirik ki, formativdir. Cavabımız olacaq C üçdə. 4. Fikri mətindəki faktlarla əsaslandırır. Tapşırıq bulumu idrak taksonomiyasından hansı mərhələsini formalaşdırmağa yönəlmişdir burada. Burada cavabımız olacaq A variantı təhlil etmək. Biz bunu əsasən öyrənirik dəyərləndirmə əsaslandırmaq feilində. Düzdür. Tamam, razıyam. Bu əsaslandırma feili əsasən dəyərləndirmədədir. Amma burada öz fikrini, öz şəxsi fikrini əsaslandırmaqdan söhbət gedərsə əgər belədir. Amma fikrini faktlarla əsaslandırırsa və bu belədir, faktlarla əsaslandırırsa demək ki, bu müəllifin mövqeyidir artıq. Çünki mətindəki yazılanlar müəllifə məxsusdur və müəllif də öz mövqeyini bunun vasitəsilə göstərir. Biz də bilirik ki, müəllif mövqeyini müəyyənləşdirməyimiz nəyə aiddir? Aiddir məhz təhlil etməyə. Burada da məhz tələb olunan elə məhz budur ki, fikirlərini, yəni mətindəki fikri mətindəki faktlarla əsaslandırır. Əgər desək ki, özünə məxsus şəkildə əsaslandırır, bu o zaman dəyərləndirmə olardı. Faktlarla əsaslandırır deyə müəllif mövqeyini müəyyənləşdirir, müəllifin mövqeyini əsaslandırır, müəllifin mövqeyini ortaya çıxardır. Bu isə təhlil mərhələsinin göstəricisi olacaq. Cavab 4-də A-dır. 5. Bu təlim nəticəsi əsasında mövzunun müəyyənləşdirilməsi və yaxud da ki, alt standartın müəyyənləşdirilməsidir. Bunların bəzi tipləri də mövzuya uyğun alt standart və ya alt standarta uyğun mövzu müəyyənləşdirmə tipli olur. Abzasdakı əsas fikri müəyyənləşdirir təlim nəticəsi hansı alt standartın reallaşmasına xidmət edir. Yəni, abzasdakı əsas fikri müəyyənləşdirir təlim nəticəsi artıq çıxarılıb. Yəni, bu təlim nəticəsi hansı belə deyək də, alt standartdan çıxarıla bilər. Yəni, onun əsasında müəyyənləşdirir və onun reallaşmasına xidmət edə bilər. Unutmayın ki, abzaslar mətinin tərkib hissələrindən biridir. Mətində giriş əsas nəticəsi olur. Və hər bir hissələrin müəyyən tərkiblərində abzaslar var və həmin bu abzaslar da mətində öz əksini tapır. Abzaslar mətnin quruluş məsələsinə daxildir, mətnin hissələrinə daxildir. Ona görə də bizə lazım olacaq alt standartın içərisində də mətnin quruluş məsələsi ilə bağlı məsələlərə yer verməlidir. Onun hissələri, tərkib hissələri və s. olmalıdır. Baxıram B variantına 2-2-3 mətnin hissələrini başlıqlar verməklə məzmununa aid sadə plan tutur. B variantı doğru variantdır. Çünki mətnin hissələrini deyirsə, məhz burada abzaslar da var. Doğru cavabımız B variantıdır. Məzmuna uyğunluq. 6. Hansı fikir yanlışdır deyir. Qruplarla iş forması şagirdlərdə ünsiyyət bacarığını inkişaf elətdirir. Bu düzdür, doğru fikirdir. Sinif qaydalarının şagirdlərə birlikdə formalaşdırılması daha effektivdir. Bu, biz bilirik ki, sinif qaydalara şagirdlərlə hazırlansa daha effektiv olar. Çünki şagirdlər öz hazırladıqları qaydaları pozmaq istəməyəcəklər. Müəllim mərkəzli təlim şagirddə əsasən yumuşaq bacarıqları formalaşdırır. Bu, şagird mərkəzli olmalıydı. Müəllim mərkəzli, biz bilirik ki, avtoritar sistemə uyğunlaşan ənənəvi təlim metodlarından hesab olunur. Şagirdlərdə yumuşaq bacarıqlar şagird mərkəzində formalaşdırırlar. Formativ qiymətləmə meyarlar əsasında aparılır. Biz bilirik ki, zaten meyarların hazırlanması, qiymətləmə meyarları, rubriklərin hazırlanması bu kimi məsələlər formativdədir. Düzdür, formativ qiymətləmə nəticələri şagirdin yarım illik qiymətinə təsir eləmir. Bəli, yarım illik qiymətə təsir eləmir. Yarım illik qiymətə təsir edə bilən kesiki və besiqələrdir. Çünki onlar aşağı olduqda məhz şagirdin yarım illik qiyməti aşağı düşmüş olur. Amma formativ besiqiyə, kesiqiyə təsir edə bilər. Əsasda kesiqiyə təsir edir. Niyə görə? Çünki gündəlik dərslərdən uğur qazanmayan şagird kiçik summativ qiymətləndirmədə uğurlu nəticə toplamaz. 7-ci sual. Effektiv rəyi müəyyənləşdirin. Afərin, müzakirələrdə aktiv deyilsən, səsləndirdiyin fikirlərin məntiq əsası yoxdur. Buraya effektiv olmaz. Gördüyümüz kimi keçmişə yönəlikdir. Yol göstərmir, istiqamət vermir. Şagirdin belə gördüyü işi təsvir etmir, nə də ona düzgün yol göstərmir. Riyazi biliyin yaxşıdır. Sinifdən yaxşı riyaziyyat məsələsini sən əldə edirsən. Təbii ki, ən yaxşı sən əldə edirsən demək, digərləri ilə müqayisəyə əsaslanır. Bəzi səhvlərin var, onu da gələcəkdə düzəldərsən. Konkret deyil, gördüyü işi təsvir eləmir. Həm də ki, digərlərindən elə belə fərqləndirir şagirdi. Bu doğru deyil. Fikirlərini arzul vermisən. Lakin sistemlik
bir yerdə pozulub. Yazında informasiyanın düzgün qruplaşdırılması varcılığı yerinə yetirilməsinə diqqət yetirir. Bax, bu doğrudur. Arzıl vermişsən, sistemlik bir yerdə pozulub. Görsən, konkret olaraq həm uğruna, həm də uğursuzluğunu göstərir. Yazında informasiyalar düzgün qruplaşması və arzılıqla verilməsinə diqqət yetir. Bu da problemlər aradan qaldırmaq üçün ona yol göstərdiyini göstərir. C doğrudur. Sual cavab prosesində bütün suallara düz cavab verirsən də, summativlərdə bunun əksini göstərirsən. Negativə köklənibdir. Demək olar ki, cəmi 1-2 sual düzgün cavablamışsan. Bu düzgün rəy deyil, niyə səhvdir? Şagirdə konkret olaraq rəyi düzgün çatdırmamışıq burada. E, aferin, sənin gözəl yaddaşın var. Bütün hadisələr yanında saxlayırsan. Kəşkü digər uşaqlar da sənin kimi olayla. Bunun axırına baxanda rəyin necə qədər səhv olduğu ortaya çıxır. Digər şagirdlərlə müqayisə olmamalıdır. 8-ci suala nəzər yetirək. Müəllim həyatla bağlı problem situasiya qoyur və onun həllini şagirdə tapşırır. Burada həyatdan deyirsə, bu fənlər üstü olması mütləqdir. Sadəcə olaraq burada niyə görə həm də fənlər arası inteqrasiya var. Unutmayaq ki, şagirdin belə deyək də, bu problemi, yəni həyatı bir problemə eləməsi üçün ona bir fən kifayət eləməz. Ona daha çox fən lazımdır. Ucuz da həyatla da əlaqələndiriləcək ola bilər ki, biologiya ilə, kimya ilə və yaxud da fizika ilə və yaxud da ki, tarixlə, hər hansı bir mövzu ilə də, hər hansı bir fənlə də əlaqələndirəcək. Fən həyatla əlaqələndirdiyi kimi. Çünki daha konseptual, daha geniş düşünməyimizə imkan yaradır fənlər arası düşünmək. Çünki fən daxil olanda yalnız bir fən daxilində məhdud çərçivədə düşünmüş oluruq. Ona görə də burada həyatda problem situasiya qoyur və onun həllini şagirdə tapşırsa, şagird burada həm digər fənlərin köməyindən, həm də ki, bunu həyatla əlaqələndirib həll edə bilər. Və ona görə də cavab E variantıdır, 8-də. 9-cu sual, şagird ana dil dərsində riyaziyyata aid misalların həlli ilə məşğul olur. Şagirdin ana dilin dərsinə həvəsinin olmadığını düşünən müəllim ona bu hər hansı bir xəbərdarlıq etmir, riyaziyyatla məşğul olmasına icazə verir. Verilən situasiya ilə bağlı doğru ansıdır. Biz burada görürük ki, Azərbaycan dili dərsində uşaq riyaziyyatı işləyir və müəllim də onun riyaziyyatı məşğul olduğuna görə deyir ki, riyaziyyatı işlə, Azərbaycan dilindən məşğul olma. Yəni, xəbərdarlıq deyiləmir ki, yəni Azərbaycan dilindən məşğul olmalısın da, sən Azərbaycan dilini onu da düzəltməyə çalışmalıydı, amma çalışmır. Burada atılacaq doğru addım ansıdır. C-yə diqqət eləyək. Müəllimin yanaşması şagirddə fərqli intellektin inkişaf etməsinə inamın olmadığını göstərir. Yəni, müəllim elə düşünür ki, artıq bu adam Azərbaycan dilini öyrənə bilməz və bu riyaziyyatdan başını qaçsın. Yəni, belə eləyir. Yəni, müəllim qapalı düşüncə tərzindədir. Dvek nəzəriyyəsinə görə qapalı düşüncə tərzindədir. Şagirdə bir şeyin öyrətməyin mümkün olmadığını düşünür və ona elə nəyi bacarırsa deyirsən, elə o işi görərsən. Ona görə də müəllimin yanaşması şagirddə fərqli intellektin inkişaf etdirilməsində inamının olmadığını göstərir. Cavabımız da 9-cu sualda C-dir. O, müxtəlif anlayışlar yazılır. Yəni, kənarlara anlayışlar yazılır. Məsələn, isim, sifət, say, əvəzlik. Onları birləşdirən ümumi bir söz tapışırılır. Yəni, onları birləşdirən ümumi bir sözün tapılması tapışırılır. Məsəl üçün, ortaya yazılır əsas etkisələri. Və yaxud da morfologiya verilir. Təsvir edilən sözü müəyyənləşdirmək lazımdır. Bu üsul hansı üsuldur? Bu üsul çox sadədir. Ortaq məxrəz tapırıq verilənlər əsasında. İnduktiv məntiqimizi işlədirik və anlayışın çıxarılması metodunu müəyyənləşdirmiş oluruq. Bu qədər, hörmətli müəllimlər. Ümid edirəm ki, hər birinizə faydalı oldu. Hər birinizə sertifikasiya imtihanında uğurlar arzu edirəm. Sağ olun.